Hər vaxtınız xeyirli uğurlu olsun və yepyeni buraxılışımızla yenə də sizinlə canlı-canlı 404-3110 əlaqə nömrəmizdir. Hə, bu sual, nəzə başqa sual oldu deyə, bu sual doğrudan da çox cəngəlli, mənim birbirimin bir sözü var, deyək görüm, nə deyirdi o mənə həmişə? Deyir, çox çəkşörə deyir, salma deyir, çox deyir, cəmatı. Bu nə suallardır, deyir, verirsən, deyir. Bu suallar, deyir, çətin suallardır. Heç mən də, deyir, fikirləşirəm, tapa bilmirəm onları. Bibim, mən neyiniyim? Bak, 4 gündür bu sualın cavabı tapılmır da. 4 gün, deyir, 4 gündür bu sualın cavabı tapılmır. Özü sadə sual, deyir, mən deyim ki, çətin sualdır. İş orasındadır ki, təkcə televiziya vasitəsilə yox, radio vasitəsilə, Darız FM-dən, Dadlı Show-dan da bu sualı vermişəm. Cavablar tapılmır ki, tapılmır. Dünən bir nəfər mənə yazmışdı, biraz yaxın cavabıydı, amma o da uyğun cavab deyildi. Bazıca harcısa yaxınlıq vardı, amma uyğun cavab deyildi. Belə bir sual vermişdi. 4 gündür bu sualın cavabı tapılmır. 4 gündür bu sualın cavabı tapılmır. Sadə sual deyəsin deyir. Bax, qonaqlıq süfrəsi olur. Süfrədə olur salatlar. Salatların içində nə olur? Starişon olur, mimoza olur, paytax salatı. Mimoza, vinigret, Napoleon, canım üstə düşüm, şahsadə, kaleslav, kök salatı, cür-böcür salatlar olur. Bunların hamısına salat deyirlər. Olur isti qəlyanatlar. İsti qəlyanatların içində olur, nə bilin, blinçik olur, sonra qızartma kotletlər olur, pendirli kotletlər olur, nagetslər olur, soyuq qəlyanatlar olur, paşlet olur, kalbasa olur. Bir də olur nə? Bir qabda qoyurlar pomidor, xiyar, acı bibər, şirin bibər. Bir qabda qoyurlar göy-göyərtik, bir qabda qoyurlar turşiyat, bir qabda qoyurlar pendir, bir qabda qoyurlar zeytun qarışığı, bir dənə limon qoyurlar. Bax, bütün bunların qrupu necə adlanır? Onlar ki, əvvəldən axıra qədər masanın üstündə olur onlar. Bax, bu qrupun adı nədir? Bunlar necə adlanırlar? Mən bunu sizdən soruşmuşam. Bu qədər çətin sual olacağını heç düşünməzdim. Və bugünə yeməklərimiz də var, maraqlı yeməklərimiz də var Türkiyə mətbəxində. Adı qəribi olan çox yeməklər var. Bu yeməklərdən biri də qadın bududur. Bir məşhur, məşhur deyil o, mənim üçün məşhurdur. Mənim çox sevdiyim bir salatdır bu. Bu salat fərqli salatdır. Bu salat bambaşqa dadlıdır. Mən bu salatı illər əvvəl məşhur mehmanxanaların birində işlədiyim zaman orada öyrənmişəm. Və bu salat o vaxtdan bu vaxta qədər elə yadımda qalıb. Çox xoşuma gəlir, çox ləzzətli, çox dadlı, belə maraqlı salatdır. Hətta voleybol oyunçuları hər zaman bizə mehmanxanaya qonaq gəldiyi zaman biz bu salatdan daha çox hazırlayırdıq. Çünki onlar da bunu çox sevirdilər və onlar buna xüsusi sevgi ilə yanaşırdılar. Söhbət nədən gedir? Söhbət kartof salatından gedir. Kartof salatı. Dadlı, ləzzətli, fərqli bir salatdır bu salat. Bu salatın hazırlanması üçün nələrdən istifadə edirik? Bəzən bu salatın, nəinki bu salatın, hətta bişmiş kartof istifadə olunan bütün salatların kartoflarını əvvəlcədən bişirirlər, sonra onu soyuq suda saxlayırlar, sonra da onu qəşən doğruyurlar. Və bu doğrama mərhələsində kartoflar ya dağılır, ya əzilmiş formaya gəlir. Yəni, istədiyimiz ideal o formanı, ideal görüntünü həmişə əldə edə bilmirik. Bunun üçün də mənim sizə bir təklifim var. Gəlin, bax, kartofları çiğ formada, belə qəşən doğruyun, ürəyiniz istəyən formada doğruyun. Doğradıqdan sonra onu atın qaynayan suya, qaynayan suda onu qəşən bişirin. Belə olan halda həm vaxtınıza qənaət edirsiniz, həm mətbəxiniz çox bulaşmır, həm də kartofun o salat üçün lazım olan keyfiyyətini, effektini saxlamış olursunuz. Ona görə də gəlin elə bax, birlikdə bunu bugün sizə göstərəcəm, nümayiş etdirəcəm, necə deyirəm, necə hazırlayıram. Kartof salatı üçün bizə lazımdır kartoflar. Kartofları 4 künc formada doğruyuram. Bəzən bunu çox iri formada doğruyurlar. Onda kartoflar çox köbut formada görsənir. Ona görə də ən gözəli, bax belə, noxud boyda, lobya boyda doğradınız, kifayətdir. Kartofları qəşən doğruyuram. Doğranılmış kartofa eyni ölçüdə doğranılacaq duzlu xiyar. Xırda-xırda doğrayacağım göy soğanı. Sonra ona mayonez qatacağım. Daha sonra da əlavə edəcəm ora xardal. Və bunları qəşən qarışdıracaq, bizim kartof salatımız da hazır olacaq.
Qaldı ki qadın budur köftəyə. Qadın budur köftənin hazırlanması üçün bizə dana ətindən qiymə lazımdır. Dana ətindən qiymə, amma yarısını onu böyle iki yerə indi böləcəm. Kartoflar bişmədi olsun. Biraz bunu yaxalayım çünki birazdan burada duzlu xiyar da doğrayacağım. Aha, kartofun nişastasının da heç bir qorxusu yoxdur. Kartof nişastası yerə gəlmişkən mədə üçün də faydalıdır. Bunları qoyuruq bir kənara. Sual isə 4 gündür bayatlaşan sualımız isə belə idi ki, pomidor, xiyar, pendir, pendir qarışığı, pomidor, xiyar, göyərti. Bu masanın üstündə nələr olur? Pomidor yiyirsən, xiyar yiyirsən, nə bilim, biber yiyirsən, pendir yiyirsən, turşiyyat yiyirsən, limon hərdən bir götürürsən, ya şirənə süzürsən, ya və yaxud da içəcəyin suya süzürsən. Cürbəcür, bax, belə bu formada olan sadə yeməklər olur ki, bunların qrupu necə adlanır? Bu qədər mən sizə sadə sual vermişəm, amma cavab 4 gündür ki, tapılmır. Yəqin ki, bugün tapılar. Düzdür, İslam mənə operatorumuz dünən cavabı tam olaraq dəqiq dedi. İslam dedim yadıma, digər operatorumuz düşdü. Onun doğum günüdür, onu ürəkdən təbrik etmək istəyirəm. Bizim operatorumuz illərdir ki, elə mənimlə də çiyin-çiyinə olmasa da özbə-öz, yan-bayan işləyən, hər zaman yanımızda olan Elnurun, operator Elnur, biz ona xaloğlu deyirik. Elnurun doğum günüdür, Elnuru ürəkdən təbrik edirəm, ona can sağlığı arz edirəm, pozitiv insandır və mərdliyinə söz ola bilməz, hər zaman da dürüstlüyü var, dürüstlüyü barəsində də hər kəs onu çox sevir. Elnuru ürəkdən təbrik edirik, həm də digər operatorımız Peraşkinin ustası, peraşki hazırlamaq üzrə mahir olan, hətta Gəncədə də onu artıq Peraşki Ramir kimi çox məşhur tanıyırlar, çox sevilən, o da gözəl insandır, ailəsinə sadiq, mərd insandır. Ramil dostumuzu da təbrik eləmək istəyirəm, operatorumuz Ramili ürəkdən təbrik eləyirəm. Var ol Ramil, hər zaman dostlar üzünüz gülər olsun deyirəm. İndi burada yoxdular hələ ki onlar istirahətdədir, amma istirahətdən gəldikdən sonra hamımız birlikdə yığışıb onlar üçün yaş keçirəcəyik və birlikdə bir olaraq bu xüsusi günləri, özəl günləri birlikdə qeyd edəcək. Hə, deməli, kartof bişmədə olsun, zəngimiz var, zəngimizi alaq. Alo? Əfsanə xanım gözləmədi. Əfsanə xanım gözləmədi. Dedi ki, ya telefonuma cavab verirsiniz, ya da mən sizi gözləyə bilmərim. Ev yox, Əfsanə xanımla yenidən əlaqə saxlayaraq. Hə, deməli, qadın budur küftə üçün. Qiyməni bölürəm iki hissəyə. Bir hissəsini, yarısını, tən yarısını qovuracam. Digər yarısını isə çiğ formada saxlayırıq. Burada qazın üstündə, bugün maşallah sobamın üstü dolu vəziyyətdədir. Birində düyü bişirəm, qadın budu köftə üçün. Qadın budu köftədə düyü, yumru düyü yox, uzun düyüdən istifadə olunur. Onu bişirək, bişirdikdən sonra bunu süzəcəm və onu da bu içliyə əlavə edəcəm. Qadın budu köftə üçün soğan, bir dənə balaca soğan oldu pəsti. Bir dişdə sarımsaq götürün. Soğan, sarımsaq xırda-xırda doğranılacaq. O qiyməyə, qovrulacaq qiyməyə əlavə olunacaq. Deyim sizə ki, asan köftə də deyil. Bu, çətin hazırlanan və hazırlanmasında xüsusi diqqət olunacaq nüansları var ki, bunlara diqqət etmək lazımdır. Qadın budu köftəni hazırladın, amma onu əldə saxlamaq, əldə saxladıqdan sonra urvalamaq, urvaladıqdan sonra onları bişirmək çox çətindir. Bir çox hallarda bunların açılması onu bişirən adama çox pis təsir edir, yəni əsəbləşdirir onu. Ona görə inşallah ki, bugün məni əsəbləşdirməyəcək və lazımi miqdarı ilə onu hazırlayacağım. Natıvan xanım, zəng edib, alo. Alo, salam. Əleyküm əsəlam, Natıvan xanım, xoş eşitdik. Necəsiniz? Əla, əla, bu 4 gündür bu sual. Mənim özümü də sözün əsr mənasında bezdirdi. Yəni bu sual, bu qədər sadə sualdır, niyə bu sualın cavabı tapılmır, Natıvan xanım? Deyirsiniz ki. Necə? Diyetiski salatlar. Hə, pəhri salatı deyirsiniz. Hə, pəhris.
Hə, çox sağ olun, Natəvan xanım. Zənginiz üçün çox sağ olun, minnətdaram. Minnətdaram, təşəkkürlə, amma təəssüf ki, yox. Bu da doğru cavab deyil. Oho, deyirsən, bugün də tapılmayacaq cavab. İslam necə olsun? Bəlkə sən özün cavabı verəsən burada. Sən ki, bilirdin. Ay, sağ ol. Əfsanə xanım nə cavab verib? Ənənəvi salat deyib. Yox, ənənəvi salat da deyil. Ənənəvi salat da deyil. Deməli, 91-87-ci illərdə bir Azərbaycan mətbəxi kitab nəşr olunub. Yaşıl rəngdə kitabdır. Orada bəzi... 87-də də nəşr olunub, 91-də də, ikisi də eynidir. Mən elə bildim, onlar fərqli-fərqlidir. Yox, gördüm, eyni yazılar, eyni forma, sadəcə illəri fərqli-fərqlidir. Və baxıram ki, Azərbaycan sayağı borç. Nə bilim, salatlardan bəzi orada qoşmalar. Ümumiyyətlə, Azərbaycan mətbəxində salat yoxdur, deyərdim. Və deməyimdə də bir həqiqət var. Çoban salatı desə, çoban salatı da Türk mətbəxindən gəlir. Salat yoxdur. Amma bizdə həmin, bax, bunlar var. Bunlar var ki, bunlar bizdə keçmiş kitablarda da istifadə olunub bu adlar. Pomidor, xiyar, zeytun, pendir, turşiyat, limon. Bax, bunlar istifadə olunub. Bunların qrupu necə adlanır? Bax, bunlar bir salat deyil, bunlar məzə deyil, bunlara cür və cür adlar gəlmişdi. Mənə dünən Cənubi Azərbaycandan da yazmışdılar. Cənubi Azərbaycandan fars dilində yazmışdılar, fars dilində yazmışdılar. O dildən tərcümədə gördüm düz çıxacaq, amma mənə Azərbaycan dilində lazımdır. Ona görə də gözləyirəm cavabı, dostlar. Zəng edirsiniz, 404-31-10-a. Cavabı deyirsiniz, mən də sizə hədiyələr verirəm. Hədiyələrim də çox gözəli, maşallah. Biri-birindən şirin, ləzətli. Qadın budu köftəni hazırlayıram. Qadın budu köftəni hazırlayarkən nələrə diqqət eləməliyik? Deməli, ətin bir hissəsini qovurma elədim. Digər hissəsini çiğ şəkildə saxlamışam. Bu çiğ formada qalana... Nişasta əlavə eləyirəm. 3 dənə də yumurta lazımdır bizə. Bu yumurtadan birini qiymənin içinə qatıram. İkisini isə urva üçün saxlayıram. Urva üçün saxlayırıq. Urvalamada onu istifadə edəcəm. Bir zamanlar Bakının ilk və məhşur otellərinin birində işləyirdim. Haradasa bir 17 il bundan qabaq. Onda heç mehmanxanalar... O qədər də məhşur deyildi, o qədər də çox mehmanxanalardır, yox idi. Baxırsan, yaxın keçmişdi, amma o qədər də çox mehmanxanalardır, yox idi. Və o mehmanxanada bir türk aşbaz vardı, türkəli aşbaz vardı, gəlmişdi. O, bu qadın budu köftəni hazırlamışdı, hazırladı, bir dəfə göstərdi, qonaq gəlmişdi. Ondan sonra bir neçə nəfər onu hazırlayıb yenidən... Yenidən hazırlayıb ortaya, ərsəyə çıxarmaq istəyirdilər. Çox çətinlik çəkirdilər. Doğrudan da onun hazırlamasında xırda nüanslar var. Mən bəzi nüansları ondan götürmüşdüm. Və Hüseyin Yıldırım idi, səhv edilməmsə adı. Balaca, biraz boyu balaca idi və şeytana oxşudu. Qırmızı saçları vardı, gözləri göy idi. Dəhşətli bir, bizim üçün həqiqətən hər bir komanda üçün bir dəhşətli bir görüntüsü vardı onun. Amma yaxşı şeflərdən idi, yaxşı aşbazlardan idi. Hə, neysə, onu hazırlayandan sonra mən ondan xırda nüansları tutmuşdum, götürmüşdüm. Həmin o nüanslardan biri də bağ budur. Görürsünüz, yağ vurmamışam. Qiyməni bişirirəm, qiyməni qovururam, amma yağ vurmamışam. Yağ vursam, yağdan qovursam bunu. Sonra o köftə açıla bilər. O yağlılıq içərdə su, şirəm ilə gətirəcək, ona görə də köftəni aça bilər. Ona görə də birinci xırdalıq budur ki, buna yağ vurmursunuz. Yağsız bunu qovururuq. Tam suyu çəkilsin, suyu çəkiləndən sonra onu istifadə edəcəm. Yumru düyüdən istifadə eləmirsiniz. Uzun düyüdən istifadə edirik. Əlimdən qaçdı. Yaxşı damıqı biraz demişdin. Bir balaca ora cəfəri əlavə edəcəm. Cəfəri, kəvər, kəruz, ürəyiniz hansından istəsə əlavə edə bilərsiniz. Baxaq görə kartofun vəziyyəti necədir. Kartofu isə kartof salatı üçün bişirmişəm.
biraz da. İki dəqiqə. İki dəqiqə onun üçün bəsdir. İki dəqiqədən artıq qalsa o pür olacaq sonra. İki dəqiqədən artıq saxlamayacağım. Hörmətli rejissorumuz və redaktorumuz, qarşı elə mənə vaxt barədə xəbərdarlıq eləyin. İki dəqiqədən sonra mənə xəbər eləyin ki, onu oradan süzüm götürüm. Deməli, cəfəri doğradıq, əlavə etdik bu qiymənin içərisinə. İndi başlayırıq bunu dadlandırmağa. Digər qovrulan hissə isə buradadır. Soğan və sarımsaqla bir yerdə qovrulur. Dana əti ümumiyyətlə heç vaxtı qiyməni hazır almayın. Nə olursa olsun hazır qiymə almayın. Özünüz qiymə hazırlayın. Evdə ət çəkən maşın maşallah hamı da var, hamının evində var. Özünüz hazırlayın onu. Niyə hazırını alırsınız ki? Düz deyə tənbəlim aldı, iş barədə, işdə çox olan adamlar daha çox ondan istifadə edir. Amma çalışın ki, özünüz, sizin kimi heç kəs sizə can yandırmayacaq. Öz qədrinizi bilin. Az yiyin, amma yaxşı yiyin. Həmişə nə olursa olsun, özünüzə diqqət eləyin. Qalan hər bir şey düzələndi, hər bir şeyin çarəsi tapılandı. Əgər bir məsələ həll olacaqsa, ona görə həyəcan keçirməyə ehtiyac yoxdur. Əgər bir məsələ həll olmayacaqsa, onun üçün heç düşünməyə belə dəyməz. Ona görə də həyatı boş verin. Rahat yaşayın. Biraz fikirdən və sizi incidən o incə məsələlərdən uzaq qalın. Köftəni hazırlayıram. Əvvəlcə bunu bir balaca yoğururam belə bu formada. Sonra qiyməni, ayrıca qovrulmuş qiyməni bura qatıram. Soğan və sarımsaqla qovrulmuş qiyməni bura qatıram. Və bunu yaxşı-yaxşı başlayırıq qarışdırmağa. Bəli, isti-isti qarışdırmaq lazımdır. Yox bəs. Mən dedim axı, bunun çətinliyi, bunun elə çətin nüansları, xırda nüansları var ki, ona diqqət eləmək lazımdır. Vaxt vardı mən bunun 20-30 kilogramını qarışdırırdım və əllərim bax bura qədər qızarırdı istidən. Əllərimi o qədər salmırdım içəri, amma istiliyi əlimi qızardırdı. Və bunu qəşəyim, bax belə bu formada qarışdırdıq. Qarışandan sonra Bəstə xanım zəng edib, qoq Bəstə xanımın cavabını alaq. Ondan sonra mən köftəyə davam edəcəm. Bəstə xanım, necəsiz? Salam, xoş gördük sizi, xoş eşitdik sizi. Xoş gördük. Salam, siz necəsiz? Xoş gördük, əla. Bu sualın cavabı tapılsa, lap yaxşı olacaq. Amma 4 gündür tapılmır bu sualın cavabı. O sualın cavabı tamdır. Nədir? Təam. Təam, bəli, təam. Təam, harada tapdınız bu cavabı? Mən, bilirsən, bizim soyuz tərəfimizdə, bu farslarla bizim qarşı, mən onu körpəlikdə, mənim 62 yaşım var. Körpəlikdən mən onu elə ki, az yaşlı vaxtında nənəmdən eşidirdim. Həmişə süfrəyə qoyan ləvazimatı qoyanda, ona deyər ki, bu süfrədə olanlar təamdır hamısı. Təam. Hamısı təam gedir. Təam adlanır, hə. Amma, Bəstə xanım, təəssüf ki, o məhz pomidor, xiyar, duzlu qarışıq, pendir qarışıq, o təam deyil. Təam ümumilikdə hamısı gedir. Çox sağ olun. Təşəkkürlər zənginiz üçün. Aş süzəni axtaram. Tapa bilmədim. Ebi, belə süzələm. Deməli, kartof pişdi, isti suyu süzəndə soyuq suyu da bir tərəfdən açmaq lazımdır. Başüstəni axtardım, tapa bilmədim. Ona görə də belə qapağı üstünə qoydum, qapağı ilə bir yerdə bunu süzdüm. Heç bir qoxusu yoxdur, əsas odur ki, onu süzəsiz. Sadəcə olaraq ehtiyatınızı saxlayın, ehtiyatda olun. Əssalam. Bu qədər sadə və asan. Mətbəxtdə həll olmayacaq heç bir iş yoxdur. Əsas odur ki, onu istəyin, onu zövqlə istəyin, onu sevgi ilə istəyin, onun öhdəsindən gəlmək üçün neysə edin, çalışın. Düyünü də süzüm. Düyü üçün süzgəcim buradadır. Düyünü də süzüm, çünki köftəmizin düyüsü də olmalıdır.
Yumru düyüdən yox, uzun düyüdən istifadə edirik. Uzun düyüyle onu dadlandıracaq. Düyünü ona görə onu qatırıq ki, həm qızaranda maraqlı görüntüsü olur, həm də dadına təsir göstərir. Qaşıq. Ev yoxdur, bununla dökərəm. Kartoflar pişdi. Bir balaca koymuştum ki, suyunu da çeksin. Çünkü ben aş üzerinden süzmedim bunu. Biraz da koy, soğumağında olsun. Soyandan sonra ben ondan qəşəng salat hazırlayacağım. Necə hazırlayacağım, bunu siz de göreceksiniz. Hələlik sobanı söndürürəm. Köftemize ise bir, iki xoray qaşığı. Düyü əlavə edirəm, bunu qarnir üçün saxlayırıq. Başqa vaxt onu istifadə edəcəm. Köfteye duz istiyor. Biraz da sarı kök əlavə elədim. İndi nə edəcəm? Yumurtanı qəşən qarışdırıram, çalıram. Çalınmış yumurtaya duz əlavə edəcəm. Bir de bir kənarda un var. Dolu yağa, burada dolu yağımız var. Dolu yağa istidə qalsın. Deməli, bunu qəşən qarışdırıram. Bunu kef kotleti formasında tuturam. Yumurtaya batırıram, daha sonra una batırıram. Və dolu yağda onu qəşən qızardacağım. Reklam arası var. Reklam arasından sonra buradayım, sizi gözləyirəm. Kadın budu köftədən qalmadı. Kadın budu köftə hazırlayırıq. Və burada kadın budu köftəyə mən məşhur sevdiyim insan Cüneyt Hasan danışıq tərzi yadıma düşdü. O danışanda biraz böyle canlı peşanlı var. Kadın budu köftenin içerisinde ne ateşleri akıyor. Ne bileyim oradan buraya böyle bir şey gel. Her danışanda insanın gözünün kabağında etler birbiriyle kucaklaşır. Etler birbiriyle dalaşır. Etler sanki her biri bir başka aleme aparır insanı. Ama deyim ki dadlı lezzetli de hazırlayır. Yani təkcə danışmağına işi bitirmek çok güzel de. Təxəssüs illərin peşəkarı. Kadın budu köftəni qəşən işini hazırlayandan sonra, köftəni hazırlayandan sonra onları qəşən, bax belə urvalayırıq yumurtayla, unla və göndəririk onu dolu yağın içərisinə. Dolu yağın içərisində qəşən qızaracaq. Qızarından sonra da biz onu nuş edəcək. İndi qarniri ürəyiniz nə istəyir ondan da hazırlayın. Əslində bunu qarnirə yeməzlər, amma ürəyiniz istəyirsə yanına nə bilim bulqur hazırlayın. Ürəyiniz istəyir adi düydən qarnir hazırlayın. Ürəyiniz istəyir qızarmış kartof hazırlayın. Necə ürəyiniz istəyir, necə könlünüzə xoş gəlir. O formada da əlavəsini qarnirinə edin. Qarnir dedim, sualım yadıma düşdü. Belə bir sual vermişəm 4 gün bundan qabaq, hələ də indiyənə qədər o sualın cavabı tapılmayıb. Bu sual belə idi ki, bax, masanın üstündə olan vinigret, paytaxt, mimoza, çuğundur, belə salatlar, ümumiyyətlə görürsünüz, mən dedim, salatlar adlanır. Qarnirlər, qəlyanatlar, növbə növ yeməklər olur. Bir də olur pomidor, xiyar, biber, şirin biber, acı biber, pendir qarışığı, yaşıl zeytun, qara zeytun. Yəni bunu sifariş elədin, eləmədin, onsuz da o masanın üstündə olur. Bax, bu formada olan qidalar qrupu necə adlanır? Bax, belə bir sual vermişəm mən sizə. Bu sualın da cavabı hələ də tapılmayıb. 404-31-10 əlaqə nömrəmiz sizin üçün aktivdir. Zənglərinizi gözləyirəm. Cavablarınızı da gözləyirəm. Görə doğru cavabı tapa biləcəksiniz mi, yoxsa yox? Bax, bugün ən azından heç olmasa bugün mən o doğru cavabı gözləyirəm. İnanıram ki, bugün cavab tapılacaq. Qadın budu köftələr də burada bişmədə, qızarmalarında olsun. Hərdən bir onları çevirmək lazım olacaq. Deyəcəkdim operatorlarından gəlib çevirsinə, gəlib çevirərlərdi. Onlar hər zaman bacardıqları qədər öz köməkliklərini əsirgəmirlər. Amma indi hal-hazırda onlar da iş başındadır. Bir vaxtda bir mehmanxanada işlədiyim zaman orada bir xadimə var idi. Və hər dəfə mən iş görəndə gəlirdi belə çiyni ilə, qolu ilə məni, bizi, oradakı aşbazları, kulinarları
İtəliyə, İtəliyə. Oğlum bir dənə deyən buranı da silim. Oğlum deyən bir dənə buranı da bir bağlaca qaldı, biraz qaldı. Bir dəfə deyəndə ki, ay xala, imkan ver işimizi görək. Qoy burada rahat-rahat işimizi işləyək. Bir sənin işin işdi, mənim işim işləyir. Sən də öz işimi görürsən, mən də öz işimi görürəm. Ona görə də sən xahiş eləm, qırağa çəkək, qoy işimi rahat-rahat görüm. Və ondan sonra həqiqətən də, deyirsən doğruna, hər kəs öz işi ilə məşğul olanda, hər kəs öz işini vaxtında görəndə, onda işin keyfiyyəti də yüksək olur. Kartof salatına keçir alıram yavaş-yavaş. Kartofu necə pişirdik, gördünüz. Kartofu doğradım, doğrayandan sonra isti suya attım, isti suda onu pişirdim. İndi onun üstündə duzlu xiyar doğrayacağım, mayonez, xardal və xırda doğranmış göy soğan da qatacağım. Amma burada kotletləri də belə boş qoymaq istəmirəm. Kotletlər deyirəm, köftələr. Hələ kotlet də köftə eynidir. Onun altına kağız dəsmal da qoyaq ki, yağlılığı az olsa, yağlılığı olacaqsa, həmin o yağlılığı kağız dəsmal öz canına hopdursun. Bunlar da burada qəşən-qəşən qızarmalarında olsunlar. Deyim sizə ki, çox dadlı köftələrdəndir. Yəni, bir çox köftələr var. Hansı köftələr var, deyə bilərsiniz? İzmir köftə deyir. İslam, hansı köftə? Hasan Paşa köftə. İsmi Paşa köftə. Bəli, bəli, bəli. Cürbəcür köftələr var. Bu köftələrdən mən deyərdim, ən dadlısı bax budur. Bunun üçün hətta biberdən, pomidordan, kazlanmış o salçalardan, pastalardan qəşən bir sos hazırlaya bilərsiniz. Sosdan da tökə bilərsiniz bura. O sosdan da bunu dadlandıra bilərsiniz. Başlayıram salata. Salatı hazırlaya. Kotlet də, köftə də bir tərəfdə, qızarmada, bişmədə. Belə bir sual vermişdim ki, salatlar var, qarnillər var, qalyanaltlar, soğuk qalyanaltı, isti qalyanaltlar var, əsas yeməklər var, pulovlar var. Həm də masanın üstündə sifariş elədin, eləmədin, ürəyin istədi, istəmədin. Hətta evdə hansı bir ad günü olanda, nəsə bir şad bir gündə, masa açanda, heç onları siyahıya almırsan, amma onların bir qrupu var. Bu qrup var ki, bunlar həmişə masanın üstündə olmalıdır. İstəyir qonaqlıq süfrəsi olsun, istəyir adı süfrə olsun, istəyir şam yeməyi olsun, istəyir nahar yeməyi olsun. Həmişə bunlar süfrənin üstündə olur. Nədir bunlar? Pomidor, xiyar, biber, acı biber, şirin biber. Bunlar bir qabda olur. Göy-göyərti bir qabda olur, bu oldu 2 qab. Zeytun bir qabda olur, bu oldu 3 qab. Turşiyyət bir qabda olur, bu oldu 4 qab. Pendir qarışıq da olur 1 qabda, bu da olur 5. İndi limon qoyan var, limon qoymayan var, bu öz yerində. Əsas babu 5 deyin, qrupu necə adlanır? Mən bunu sizdən soruşmuşam. Odur ki, cavablarınız gəlsin 404-31-10 əlaqə nömrəmizə. Və redaktorımız sizin cavablarınızı səbirsizliyinə gözləyir. Asartı deyənlər var. Asartı deyil. Aha, ooo, qocaman rejissorlardan, illərin rejissoru Şəvqi mənim buradadır. Şəvqi mənim, məxsus olaraq usanın cavabını deməyə. Nədir Şəvqi mənim? İslam demişdi, özünüz biliriz. Əhsən sizə. Afərin, afərin, afərin Şəvqi mənim. Salamlayıram, bax buradan. Can sağlığı. Həqiqə, görürsün, bizim komanda üzvləri artıq sualın cavabını tapırlar. Samirə xanım zəng eləyib, Samirə xanım zəngini alıq. Alo. Əleyküm əsəlam. Samirə xanım, necəsiz? Sağ olun, yaxşı olun. Proqramıza baxırdım, sualı eşitdim. Çeşitli məzə, eyni olmayan. Çeşitli məzə. Nə mətbəx? Çeşitli məzə deyil artıq. Çeşitli məzə. Bəli. Müxtəlif çeşitli məzə belə, müxtəlif olmayan. Yəni, növbə-növ məzə. Bəli. Operatorımız İslam, doğrudur. Yox. Şəvqi mənim, doğrudur. Yox. Təəssüf, təəssüf Samirə xanım. Təəssüf, təəssüf, təəssüf. Təəssüf, bu cavab da doğru deyil. Bu cavab da doğru deyil. Amma yenə də zənglərinizi gözləyirəm. Əgər bugün də cavab tapılmasa, bugün verilişin sonunda cavabı açıqlayacağım. Bugün cavabı açıqlayacağım. Deyəcəm artıq, o nədir? Söhbət nədən gedirdi? 4 gündür, 4 gündür bu sualın cavabı tapılmır. Duzlu xiyarları doğrayıram. Əlavə edirəm, kartofun, bişirilmiş kartofun üzərinə. Və bu kartofun üzərində də... Alo, Xatirə xanım. Xatirə xanım. Salam. Əleyküm əsəlam. Necəsiz Xatirə xanım? Çox
Əla, əla. Nə işlə məşğul olursunuz Xatirə xanım? Ay, Kərim bəy, evdar xanımam özüm. Əcəb edirsiniz. Ən yaxşısı, salamatın. Yəni, səhətimdə də problemlərim var. Allah can sağlığı versin. Heç bir problem olmasın. Həm səngiyəm, həm də ki gözləm, yəni gözüm görmür. Allah köməyiniz olsun. Mən ancaq zənglə, yəni həmişə də, yəni zəng edirəm, yəni başqa cür bilmirəm. Heç vaxt da düşə bilmirəm, evdə dağılış oya da, yəni belə qulaq asıram, düşə bilmirəm. İndi bu fürsət sizin üçün var. Düşmüsünüz. Canlı efirdəsiniz. Mən də sadə bir sual vermişəm. Elə deyim ki, bu bir çətin sualdır. Adam gəlir deyir, o tərəfini deyəndə bir bu tərəfində düşür. Sadə sualdır da. Düzün deyim ki, valla çox vaxt suallarınız elə belə sözlərdən cavablara fikir verirəm. Aha. Çox vaxt yəni deyim ki, tapmıram da. Mən yalandan deyəmərəm ki, həmişə tapıram, düşmürəm, nə bilim nə. Aha. Çətin olur. Yəni çox vaxt suallarınız elə belə. İnandım sizə, mən özüm də çətin tapıram. Hə, ancaq indi valla, nə bilim, belə gördüm sezonun axırıdır. Aha. Dedim, qoy bir zəng vurum, deyim də, indi məndə bir şey. Deməsəm də, indi nə bilim, cavabı tapmasam da çox istəyərdim o şirinlərdən mən. Yaxşı, yaxşı. Bax, cavabı tapdınız, tapmadınız, o şirini sizindir. Xatirə xanım, bax, bu şirində bir dənə bağlama sizindir. Cavabı tapdınız, tapmadınız, amma cavabı deyin. Qarışım deməkdir. Aha. Belə, yəni, desert, nə bilim, asarti, belə şeylər deyilər, amma Azərbaycanca qarışım deməkdir. Yox, gedər başqadır. Bir də var onun olan cavabı. Xadirə xanım, çox sağ olun. Zənginiz üçün minnətdaram sizə. Var olun, var olun, var olun. Allah canınızı sağlam eləsin. Amma dediniz, mövsümün axırdır. Kim mövsümə çıxır, kim istirahat edir, özü bilər. Biz sizi inəndik. Biz sizinlə birlikdəyik və sizinlə birlikdə də avqust ayında da sizinlə birlikdəyik inşallah. Və maraqlı yeməklər, qəşəm avqust ayına uyğun şəkildə sizin üçün qəşəm maraqlı kokteyllər də hazırlayacağım. Cürbəcür növbə növ yay yeməklərindən də hazırlayacağım. Odur ki, ayrılmırıq sizdən. Amma yeni mövsümdə nələr olacaq burada? Nə olacaq, nə planlarımız var sizin üçün? Bu barədə hələ ki, məlumat vermirəm. Bəh-bəh-bəh-bəh-bəh-bəh-bəh. Bu salata baxı səni. Kartof, duzlu xiyar, mayonez, xardal, qırda doğranmış göy soğan. Bu salat doğrudan da başqa aləmdir. Mənim çox xoşuma gələn salatlardandır. Görüm, indi bu dəfə necə alındı. Bu dəfə də dadı. Yaxşıdır, yoxsa yox. Sən gəl, mən baxaram. Köftələrimə baxım, yanmasın. Köftələr! Bəh-bəh-bəh-bəh-bəh-bəh-bəh-bəh-bəh. Gənəcə qızarır. Mən hər dəfə bu bəh-bəh deyəndə yadıma bilirsiniz nə düşür. O köhnə 9 mərtəbə evlərdə qaflarda zəng olur deyə, cəh-cəh vurur deyə. O yadıma düşür. Buradan bunun dadına baxım. Əladım. Bu, qəşəng deyil. Bu, möhtəşəmdir. Bu, xardal, mayonez, kartof, duzlu xiyar, göy soğan. Canım sizə düşün, biraz da duz əlavə elədim. Başqa heç nə qatmayın, ha. Birdən deyərsiniz ki, qoy şüüd də əlavə edim. Şüüdlə də yaxşı olar. Qoy cəfəri də qatım, cəfəri ilə də yaxşı olar. Bu da daha pişirənin də. Bir çörəyi ver çörəkçiyə, bir də onun üstündə. Mayonez nə? Yox, yox, yox. Soğutma yumurta kimdədir? Yox, yox, soğutma yumurta qatmıyor. Qətiyyən, soğutma yumurta nəyə lazım? Kartof. Möhtəşəm, möhtəşəm. Çox tatlı, çox ləzzətli. Köftələrim də hazırdır. Bəh, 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 bəh. Kəndimin mahnısı, kəndimin havası. Nüşabə xanımın da zəngini alaq. Alo. Salam. Əleyküm əsəlam. Nüşabə xanım, xoş eşitdik. Çox sağ olun, necəsiz? Əla, əla, əla. Deyin görək, ay Nüşabə xanım. Sağ
Bu kartof salatından nə gözünüz su içir? Çox ləzzətli olunacaq. Mən də əvvəldə çox eləyərdim. Əvvəllər eləyərdiniz? Bəli. Doğrudan xoşunuza gəlirdi? Mən turşu xiyar və turşu kələmlə eləyirdim. Çox ləzzətli olurdu. Turşu xiyar, turşu kələmlə? Turşu xiyar, turşu, duza qoyulmuş kələm, bitki yağı. Bu, belə rusların belə bir salatı var idi. Bir də onun alman versiyası var. Yəni, kartof salatı çox ləzzətli olurdu. Almayla. Alman. Alman? Yox, bunun almayla olanı da var. Turşu almayla olanı da var. O da qəşəng olur. Almanlar. Bildim. Almanlar deyirsiniz. Aha. O da yaxşı olar. O necə olur? O da qəşəng olur. O fərqli olur. O daha mayonezlə olur. Amma mən turşu, kələm, duzlu xiyarla olan versiyasını laf sevirəm. Uşağınızın xatırlayıram. Əcəbəs. Bəs bu... O, bizim əvvəlki bitki yağları olardı. Kimçik ayağı deyirdik. Aha. Qoxulu olan. Bax, onunla çox gözəl olur. İndi deyin görün. Bax, mən bu peraşkiyə oxşayan qadın budu köftələrim necə? Çox gözəl. Hər dəfə istəyirəm ondan hazırlayayım. Düzü hazırlamamışam. Amma indi baxdım, bax, belə... Biraz çətindir düzündürsən. Biraz çətindir. Onu tutmaq. Biraz zəhmət və səbir tələb edir. Əziyyət tələb eləyir. Əziyyət tələb eləyir, amma bir körnü balıq istəyə gerək Səlyana getsin. Səlyandan ən yaxşısını alsın, gəlsin. Ona görə Nüşabə xanım, deyin görək, verdiyim sualın cavabı. İnanırsınız ki, neçə gündür düşünürük. Mən inanıram. Dilimin ucunda idi və bu gün belə ağlıma gəldi ki, bu iştah açıcılardı. İştah açıcı. Yəni, aperitiv deyirlər də, belə dünya kulinariyasında bunu aperitivlər deyirlər. Açar yeməklər. Açar yeməklər. Başlanğıc yeməklər, aperitiv, iştah açıcılar. Azərbaycan dedəsə, sizin dilinizdə ağlıma başqa bir vəzifə gəlmədi. Açar yeməklər. Açar yeməyi, iştah açıcı. Yəni, çünki pomidor xiyarı biz neçə yeri iştahımız açılır. Hətta qışda onun göy-göyətini ətli gəlir. Pendir, göy-göyəti, pomidor xiyarı iştahımız açılır. Belə adam nuşcanla yiyir. Mənim ağlıma, yəni ki, bəli, açar yeməklər. Yəni, bizim milli dildə desək belə gedəcək. Dünya kulinariyasında aperitiv deyirlər. Yenə də, Nüşabə xanım, mən sizə minnətdarım zənginiz üçün. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edəm. Amma təəssüf. Təəssüf, bu cavab da doğru deyil. Açar yeməklər məzələrdə, qəlyan altlardan söhbət gedir. Açar yeməklər deyəndə. Amma bunlar başqa cür adlanır. Bu yeməklərin adı, baxdığımızda nə qədər var? Aha, var. Verilişin sonunda açıqlayaram, yaxşı. Verilişin sonunda açıqlayaram. Kotleti qəşəng. Kotleti, yenə kotlet deyirəm mən buna. Bu köftə. Köftə, nə köftə? Bu köftədən yeməmək olarmı? Oh, əlmi yondurdu. Əla. Ətri də qəşəndir. İndi dadına da baxacağım, əlbəttə dadına baxacağım. Bir zəngimiz də var. Alo. Alo, salam. Günəyir xanım, salam əleyküm. Salam. Əla, təşəkkürlər, çox sağ olun. Günəy xanım, bəli. Bu sual dahi sözün əsl mənasında deyir, qazanı ağzına qədər gətirdi, doldurdu. İndi heç olmasa siz bunun cavabını deyin görək, nədir bu sualın cavabı? Məndə soyuq qəlyan altı gedir. Sizcə soyuq qəlyan altılardır? Bəli. Yox, soğuk qəlyanatlar deyil, bu barədə biz danışmışdıq da Günəy xanım, çox sağ olun. Kotlet möhtəşəmdir. Yenə kotlet demək, köftə. Özüm hazırlamışam. Amma bilmiyorum, burada nəyin dadı gəlir, çox maraqlı dadı gəlir. Çox belə xüsusi bir dadı var bunun. Xüsusi bir ləzzət var burada. Bambaşqa dadlı bu, bambaşqa ləzzətdir. Həm cəhvərdən, həm kəvərdən, həm kələviz yarpaqlarından istifadə eləmişəm. Qovrulmuş və çiğ dana ətlərini qarışdırmışam. Qovrulmuş dana ətində soğan və sarımsaqdan istifadə eləmişəm. Duz, istiyot, sar kök, bişmiş uzun düyü. Səidə xanım. Salam, ağa Kərim bəy. Əleyküm əsəlam. Nədəsiniz? Əla, Səidə xanım. Hər işiniz avanda olsun inşallah. Çox sağ olun. Qadın budu köftədən yemisiniz? Xeyr, yeməmişəm. Əladır. Valla əladır.
Bir dəfə eləyin. Hazırlayarıq. İnşallah mütləq, hazırlayarıq. Işte. Mütləq bir şeyin yiyin. Deyin görə, mənim verdiyim bu sual ki var. Bəli. Dilim dilim olasan dilim. Kaş bu sualı verməyəydim. 4 gündür bu sualın cavabını tapa bilmirik. Bəli, tapa bilmirik. Bu sualın deyim, cavabı nədir? Mən də bilmirəm dəqiq cavabı. Belə fikirləşirəm ki, biz bu badımcandır, nə bilim, pomidordur, xiyardır, görətlərə çox zaman səbzələr deyilir, də səbzilər, səbzələr. Bizim bəlkə o qrupa aiddir bunlar, bəlkə. Səbzilər. Bəli, bilmirəm. Səbzilər qrupu. Səbzilər, ümumiyyətlə, bir səbzi bir yeməyə deyərik. Bəli. O yemək ki, onun içərisində cürbəcür göy-göyətlər var. Bəli. Ət də olur, quş əti də ola bilər. Amma bəli, əsas ətdəndir. Türkiyəli türklərin türkçəsində səbzi ümumiyyətlə tərəvəzlər, yaşıllıqlar, bitki mənşəli məhsullardan söhbət gedir. Amma sizin dediyiniz o səbzinin, bizim o masadakı pomidor, xiyar, bibər, pendir, pendir də var orada, ona görə deyirəm. Pendir, bəli, zeytun, turşiyyat da var orada, turşiyyat. Bunlara aid ola bilərmi? Təbii ki, bilməz. Səidə xanım, çox sağ olun zənginiz üçün. Minnətdaram. Qadın budur köftəni mən xardalla yedim. Xardalla çox qəşəyin, çox ləzzət elədim. Bir daha demək istəyirəm. Qadın budur köftəni necə hazırlamışam? Qadın budur köftəni hazırlamaq üçün istifadə elədim. Hə, bax gözəl. Rejissorumuz deyir ki, bəlkə o salatı qoyasan bu köftələrin tam mərkəzinə. Salatla da yemək olar. Bəh, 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 bəh. Salatla da yemək olar, hə? Niyə də yox? Deməli, necə hazırlamışam? Birinci köftədən başlayayım. Dan əti qiyməsi götürürük, 500 qram. Yarısını çiy formada saxlayırıq, yarısını isə qovururuq. Qovrulanı qətiyyən duru yağdan qovurmayın. Ümumiyyətlə yağ vurmayın ona. Yoxsa köftələriniz açılacaq, dağılacaq, normal istədiyiniz formada çıxmayacaq. Deməli, qəşəm qovurduq onu soğan və sarımsaqla bir yerdə. Onu qəşəm qarışdırırıq çiy ətlə. Bir az ona nişasta əlavə elədim. Yumurta əlavə edim, bir dənə yumurta qatdım. Yumurtanın ikisini saxlayıram urva üçün. Bir dənə yumurta qatdım. Duz istiot əlavə elədim. Bişmiş, bişirilmiş uzun düyü qatdım. Xırda doğranılmış cəfəri qatdım. Bunu qəşən yoğurdum. Yoğurandan sonra onu bitoşka formasına, aval formaya gətiririk. Bitoşka yox, aval formaya gətiririk. Həmin aval formada olan bu köftəni əvvəl yumurtaya batırırıq. Duzla qarışdırılmış, duz və su ilə qarışdırılmış yumurtaya batırırıq. Daha sonra ondan urvalayırıq. Bu mərhələni bir daha təkrar edirik. Yenidən yumurtaya və una batırırıq. Dolu yağda bunu qəşən qızardırıq. Qızardırıq, bu da hazır. İndi yanında qarnir istəsəz qızarmış kartof da qoya bilərsiniz. Amma mən yenə də deyirəm, bunun yanında qarnir lazım deyil. İçində düyüsü də var. Belə də çox qəşəndir. Maraqlı dadı var, fərqli ləzzəti var. Çox dadlı bir köftədir. Və yenə də deyirəm, bunu ən yaxşısı bir sos hazırlayasınız. Pomidor, biber salçası ilə qarışıq bir sos hazırlayasınız. O sosla yiyəsiniz, bir az ona göyərti qatasınız. O da yaxşı ola bilər. Vaxtımız azdır, yoxsa bax hazırlayardım tez. Salatı necə hazırladım? Kartof salatı. Kartof salatı üçün kartofu doğradım, isti suya əlavə edib, onu qəşəyim, pörtlətdim. Sonra süzdüm, süzəndən sonra onun üzərinə duzlu xiyar əlavə elədim, mayonez, xardal, duz istiot öz qaydasında, bir də xırda doğranmış göy soğan. Bax, bu formada qəşən salatımı da hazırladım, yeməklərim hazırdır, siz də hazırlayın, sadə ingredientlərdir. Cavabı deyirəm, deməli, pomidor, xiyar, göy-göyərti, acı biber, şirin biber, pendir qarışığı, asarti, limon, zeytunlar. Bütün bunlar hamısı birlikdə, yaxşı demirəm, demirəm. Və redaktorımız deyir ki, demə. Və mənə sözünüz olmasın. Redaktorımız deyir ki, demə, qoy sabaha qalsın. Sabah da tapılmasa günün axırında deyərsə. Amma sabah mütləq deyəcəm. Hələlik, özünüzdən müqayət olun.